Təxmini olaraq zəlzələnin üstündən 36-40 saat keçib və insanlar canları ilə əlləşirlər. Hələ də köməyin getmədiyi Hatay, Adıyaman kimi şəhərlər mövcuddur. Demək olar ki, yol problemləri ilə əlləşən insanlar enkazlardan, yəni dağıntıların arasından insanları çıxartmaqda da çəkinlik çəkirlər. Ankara və İstanbul kimi şəhərlərdə isə böyük yük maşınları ilə dəqiqə başında demək olar ki, ərzaq, geyim kimi məhsullar çıxarılır şəhərlərə. Zəlzələnin dağıtdığı şəhərlərə yaxın olan şəhərlərdən daha çox kömək gözlənilir. Çünki Ankara, İstanbul kimi şəhərlər daha uzaqda qalırlar. Yaxın bölgələrdən dəstək çağırışı edilir dövlət tərəfindən. Milyonluq Türkiyənin 10 milyon əhalisinin mövcud olduğu ərazi dağıntılar altındadır. Zərər çəkənlərin sayı isə hər dəqiqə demək olar ki, artır. Ən çox ehtiyac olunan şey isə ərzaq və isinmədir. Çünki nə elektrik var həmin bölgələrdə, nə də ki, başqa bir şey. Ankaradan Lalə Qurbanova, Amerikanın səsi üçün.